İrəli getmək üçün tez-tez dönüb arxaya baxmaq lazımdır. Çünki sonradan hara gedəcəyini və nə qədər məsafə qət edəcəyini bilə bilməzsən. Biz də təbii ki, evdən gəlirik, işə, iş başına. Bugün səhər-səhər yazdım ki, Xəzərə gedirəm, yəni televiziyaya. Cəmaat dedi ki, saat 7-də başlayır efirin, nə tezdən bu gəlirsən? Deyirəm, hazırlaşırıq bir efirə, görək necə efir təqdim edəcəyik, necə bir maraq doğuracağıq. Təbii ki, bütün bu hazırlıqların sayəsində budur, qarşınızdayıq. Axşamınız xeyr olsun. Bir adam mənim gözümdən düşsə, min bəndə yığışa, onu mənim gözümün önündə qaldıra bilməz. Görmürəm onu. Dünənin tıxacda oldu, dedim bir hava eyni. 50 il bundan qabaq ifa elədiyi havanın yenə də hava. Başqa havalar yoxdur. Niyə yoxdur? Əvvəla salamlayıram hər kəsi. Xoş gəlmişsən. Onsuz bir mən sən axtaracam səndən. Yox. Buradasan sən. Darıxma da. İşte, ya əliyə tapşır, ya da özün... Gəlməməyin səbəbi var da. Salamlayıram, sən də salamlayıram. Dostlarımızı salamlayıram. Bəli, Moskva şəhərində bilmiyorum. Dövlət rəqs ansamblu ilə möhtəşəm bir konsertimiz oldu. Çaykovski adına filarmoniyada yüksək səviyyədə konsert oldu. Özü hara gedirdim, qardaş? Aha. Zahra. Bir 80 nəfər içində deyir müğənnilərin bir dənə məni tanıyırdılar. Yox. Gör, özü hamı sənə soruşur. İnan, aeroportda düşən kimi təbii ki, bizim Azərbaycanlı dostlarımız, qardaşlarımız hamısı soruşur. Zahra'nı, dedim Zahra'ı bugün gətirməmişəm. Aha. Özün yaxşı aparmayıb, ona görə gətirməmişəm. Neyini mən də arada deyim də. Sən dünən niyə yox idin ki? Dünənlərdə məlum səhərlərdən biraz tıxaca düşdüm. Mən ümumiyyətlə tez gəlirəməmişə. Sənin kartın neçədə vurulur? Yəni iş kartındır. 5-də mən artıq dünənləri çatdıra bilmədim. Aynı axıra qəpik kuruş alacaqsan, xəbərin olsun. Otur. 20-30 manat alarsan da ağlın başına gələr. Bugün həftənin ikinci günüdür. Valla, hərdən günləri də yadımdan çıxarıram bugün hansı gündür, amma gəlir keçir. Valla, o payız yarpağı kimi o budaqdan necə düşür yarpaq. Yəni, ömrümüzdən də o günlər o yarpaq kimi gəlir, düşür, çürüyür. Güya qurma qurmuşduq, gəlib görüşür ki, necəsən, nə var, nə yox. Və bunu qurma qurmuşduq, gəlib xanımın özündən görüşür, eləyir, da nə qurma olacaq? Yəni, bir xırda bir şov yaradacaqdı, o da alınmadı. Nəsə, bugün nələr var 5-də 5-də baxacaqsınız və anonsa keçid edək. Anonsdan sonra qayıdarıq studiyamıza. 5-də 5 keyfində bu axşam nələr olacaq, nələr? 5-də 5 ailənizin televiziyasında bu vaxtla başlayıbsa nəsə var. Xəzərin dalğası həm sakit, həm də çox ləpəlidir. Nadir Qafarzadə, Naili İmran, Ruslan Səfəroğlu, Mustafa Mustafayev 5-də 5-ə qonaq gəlir. Bu sahildə söhbətlər də bir o qədər səs gətirəndir. Xəzərin sahilində Xəzər televiziyası, ailənizin televiziyası 5-də 5, 19:00 olan kimi hamı ekran qarşısına gəlir və deyir ki, görək Zaur yenə də atmacalı sözü ilə, söhbəti ilə, müğənnilərlə olan əyləncəsinə necə start verəcək. Budur, gözünüz önündə olan hər şey canlıdır. Nadir Qafarzadə gəlir, xalqımızın gözəl, sevilən müğənnilərindən. Kefin necədir Nadir? Əladır, maşallah. Süperdir, yaxşıdır, maşallah. Geyimin də gözələsin səhnə. Çox sağ ol, çox Azərbaycanda bir iki müğənnilər var ki, səhnəyə uyğun geyinir. Çoxsu da elə bir ki, nə bilim, harada tutub gətirmirsən deyirsən. Yox, səhnənin səhnə geyimi var. Keçən dəfə dedim ki, səhnənin səhnə geyimi var. Sən xüsusi olaraq 5-də 5-ə özəl olaraq geyim edirsən. Əgər siz ömrümüzü, günümüzü, həyatımızı həsrləmiş ki səhnəyə, onun qaydalarına uyğun olmalıdır. Sevgidən bir mahnı oxumusan. O mahnının adı nə idi? Sevgidən çox şey oxumuşam. Yox, bu yaxınlarda təzə oxuduğun. Bu yaxınlarda ana sevgisindən oxumuşam. Ana sevgi. Onu ikinci sahada hazırlayaq. Onu xüsusi olaraq anaların. Eksklüzivdir. Yəni təzə çıxıb təndirdən. Anaların şərəfinə gözəl bir ifa olacaq, möhtəşəm. Maraqlı olub, bir... olub ümumiyyətlə. Atadan oxumuşsunuz. Atadan da oxumuşam, anadan da. Bu ana artıq çağırıcı olacaq. Fərqlidir, biraz fərqlidir. İnşallah onu ikinci sahada saxlayaq. Sözləri də fərqlidir. Çünki bunu bu yazan heç nə deməyə, biraz sonra onu bəyan edəcəyəm, amma mükəmməl mən bir hissəsinə qulaq astım. Nadir, gözəl oxumusan. Yazan da gözəldir, təsəlliyən də gözəldir.
Sözlər də gözəldir. Sözlər də gözəldir, təbii ki, bütün bunların hamısına bir az sonra. Amma bir ritmik ifa istəyərdim. Həm yenə elə bir bəstəkar ki, son zamanlar oynayan çalışıram. Ruslan Səfəroğlu. Yəni, 7-8 mahnı ona işləmişlər. Kimi sağırıram, hamı deyir Ruslanın mahnısı. Yazır da, bu kişi yazır da, qəşəng yazır. Sözlər də Nurlan Hatəmoğlu. Sən olmasan olmaz. Sən olmasan olmaz. Olmaz. Gəlsin. Biz olmasaq olmaz. Səhnə səni gözdür, Nadir. Çox sağ olun, öpürəm. Alışlayaq, Nadir Qafarzadəni. Təşəkkür. Bilmirəm, efirin gücüdür, yoxsa efirimiz elə səhni oxşur. Gələnlər elə bilir ki, böyük bir sarayda çıxış eləyir. Böyük saray, dərslə böyük səhnədir. Son zamanlar az-az efirlərdə belə böyük səhnələr var ki, müğənni özünü göstərə bilir, hərəkətlərini eləyə bilir. 2000-3000 zal bir də var, 9 milyon hələ xaricdə baxanını gör, təbii ki, böyük bir zaldır. Sənə elə gəlir, 9 milyon. 9 milyard. Milyard. Milyard deyil. Yəni, Divayno bütün yeryüzü sənə baxır. Sən biləsən, bax, mən sən, bəziləri güya ki, səni qınıyırlar, amma sənə baxırlar. Çox maraqlıdır. Mən niyə qınıyırlar? Mən baxıram hərdən, mən üçün çox maraqlıdır. Özüm üçün yeni bir açılış da belə kəşf elədim ki, qınıyırlar,
amma fikir bildirirlər. Baxırlar, deməli, Zaur sənin üçün maraqlıdır. Zaur efiri ələ ala bilib, tamaşaçını ələ ala bilib ki, siz onun haqqında rəylər bildirirsiniz. Nə deyirlər, eşitmirəm. Yo, əslində sən varsan. Yox, nə deyirlər? Sən varsan. Deyir Zaur müğənniyə. Yo, bilirsiniz, təkcə səndən yazırlar və yəni demək istəyirəm ki, sən bu şovunu yaratmışsan artıq. Son günlər bizdən də oradan yazır. Hara açırsan sağ ol. Deməli, sən varsan, sən nəsə eləmirsən. Həmişə nəsə eləyəndə yazırlar da, boş-boş olanlardan yazmırlar, fikir verirsən. Deməli, sən yaradırsan. Səndən də yazırlar, nadir. Deməli, biz nəsə eləyə bilirik. Sənə lazım idi. Dubaya gedəsən, ərəbin birindən, nə bilim, şeyxin yanında şəkil çəkdirəsən, nə bilim, sonra nələr yazasan. Sonra postun deyəsən. Mənim üçün nə maraqlı idi, nə maraqlı. Postun sonra yenə qoydun, acığa. Mən, hə, postum qoydum, acığa qoydum, bir də qoydum. Elə sənin acığına şey demiş. Yox, bir dəqiqə, saytlar yazdı, sən dedin ki, mən heç kəsdən qorxmadım, təzədən yenə yüklədin. Hə, dedilər göz silmişəm, bir də qoydum ki, mən qorxu deyildi, sadəcə bir-iki nəfər xanım dedi ki, biz istəməzdik səni bu cür şəkillər qoya. Bu cür şəkil də əslində şəkil açıq-saçıq deyildi. Bir kişi idi, kişinin arxanda kişi idi. Hə, yazdım ki, orada mən yazmışdım normalda ki, bəzi, doğrudan da bu həyatın, yəni bu reallığıdır, bəzi qızların arzuladığı kişi. Bu belədir doğrudan da, hər kəs varlı kişi istəyir. Burada nə var axı? Bəzi varsa... Nadir, qulaq az. Başına əmma qoyan elə o cürə axı. Hamısı elə varlıdır. Bəlkə də elə bir kəsə... Yox, mən şeyxinin yanında durmuşdum da ona görə. Əmma qoyan hər yanında durmamışdım ki. Əslinin yanında durmuşdum. Mən elə küsədə birini tutmursam, onun yanında şəkil çətirmişsən. Yox, əslinin yanında durmuşdum. Sən də bilirsən. Əslində reallıqdır doğrudan da. Ki, hər kəs arzulayır ki, getdiyi kişi, yəni ailə qurduğu kişi varlı dövlətli olsun. Sevgi, məhəbbət deyirlər. Güya ki, var. Əslində o hamısı əfsanələrdir. Bir əfsanəymi, əfsanəymi. Amma hər kəs varlısını axtarır, valla. Elə sevgini də var da bilirlər, məhəbbət də var da bilirlər. Güya ki, istəmirlər. Əslində, reallıq budur. Gəlin, real olaq. Özümüz olaq biraz. Nadir, oğlum böyüyür, maşallah. Oğlanım böyüyüb hər ikisi, maşallah. Hər ikisi. Evlənmə fikrim var. 19 və 21 yaşında. Evdə yəni söhbət gedirim yoldaşınızla, falan kəsə alaq, kəsə. Bizim aramızda gedir, oğlumun arasında yox. Hətta biz ona şəkillər göstərmək istəyirik, ürəkləmirik. Çox kaprizlidir. Kimlə, qohumlardan da tanışlardandır, müğənnilərdən var? Qohumlarda subay qızı yoxdur. Müğənni qızı. Var ya ümumiyyətlə, elə bir? Hə, var. Sən mənim zaman kimdir? Ya, demirəm, öndə baxam. Mikrofonları bağlayın. İstəmirəm demək. Valla deməyəm. İçimizdən keçirəm. Yox, elə bilə, elə bilə. Mikrofonları söndürün. Qurban, deməyəm. Yox, mikrofonları söndürün. Vicdan alınmaz, ona görə. Böyüsün söndürürəm. Aha. Qulaqma deyim. Qəşək qızdır, ağıllı qızdır, savadlı qızdır. Görmüsən? Hə, çox. Maşallah, maşallah olsun. Elə mən bir adam tanıyaram da. Görən kimi dedim ki, bu təki mənim evimin gəlini olsun. O qədər savadlı, ağıllı. Verəcək? İndi bilmirəm, qismət doğru. Neçə yaşı var onun qızının? 20 təzə olacaq deyəsəm bu yaxın. Yəni, ağzımdan çıxırdı. Adını çəkmək. Deməyəcəm, deməyəcəm. Demisiniz mi özünə, nəsə? Yox, özünə deməmişəm. Nə bilim, ürək də eləmirəm, bir az. Şəkilini haradan gördünüz həmin qızın? İndi mən, biz əlavə dostluq gedib gəlirik, o bizə, biz onlara gedirik. Oğlunuz da görüb? Yox, oğlumu o görübdü, qızı görməyibdü. Qızın razılığı var mı biraz? Bilmirəm, heç qızın hələ, qız uşaqdır hələ, bilmirəm. Yəni, ən ideal fikirləşdiyiniz odur müğənnilərdən, müğənni qızı. Bilirsiniz, indi ümumiyyətlə təkcə müğənni qız olmasın, adi bir həyatda, adi bir insanın da qızını alanda çox tərəddüd edirsən. Gəsən sən gelin görəm, hə deyərmi? Yeşil götür qoy eləyirsən, fikirləşirsən. Gəsən buradan deyim ki, elçi gəlmək istəyir, nə deyirsən, gəlsin? Yox, hələ deməkinə, oğlumsa o deyər, ata səndən, məndən soruşmuşdun. Soruşmamışsan sən heçsinə? Oğlumdan heçə soruşmamışam hələ. Mənim içimdən keçir sadəcə. Evdə onlar soruşurlar, deyir ki, necə edək, bəs gedəcək, ala bilməyəcək, deyirlər ki, Zaur var, zəng et Bakıya, qoy komandasından gəlsin, həni alsın. Biz getdik, az getdik, düz getdik, Dərətəpə düz getdik, belə deyirlər də nağıllarda. Qusardan nə xəbər çıxdı, Qusardan nə yaran qaldı? Deyəcəm, deyəcəm. Getdik Göyçaya, getdik Nadir Göyçayda, ata razı deyil, ata razılığa gətiririk. Amma Şəmkirdə maşallah. Mətanət deyir ki, mən gəlmişəm, bu elin qızıyam, mənə verməyəcəksiniz qızın. Ata deyir, yox, mən o ailəyə qız vermirəm. Mən niyə vermirsən, qışqırır. Deyirəm, ay mətanət, qışqırmaqla, bağırmaqla deyir, qız böyüdü, boya başa çatdırıb, vermir də. İxtiyarı da var da, hər halda, valideyindir. Sonra ana bir tər oldu, özündən getdi, qollu qız oldu deyirlər belə. Sənə lazım idi bu. Tibbi yardım gəldi, 03-ü təcili yardımı çağırdıq. Nələr oldu, nələr başımıza, valla elə bilirsiniz ki, asanlıqla hə alırıq. Gəlin, baxaq həmin o anlara. Saat yol gəldik, gəlib çatdıq Göyçaya.
Siz də getmişsiniz mi Mədəyəçiliyə? Biz ha eləyib, getmək istəyincə... Qızı verdilər başqasına? Yox, vermiyiblər. 6 nəfər elçi gəldi dalba-dalbına. Oğlunuza siz demişsiniz, falan kəsin qəşəng qızı var. Hə, mən gördüm, buna bu da bəyəndim. İnan istəməmsən heç kəsi? Yox. Ha? Heç kəsi istəməmsən. Elçilik yaddan çıxıb hələ xorma axtarırıq biz. Sumqayıta nəyə gedirsən, neysən? Elə qız da qalsın, burada yaşayın. Qardaş, bir an qas elmədin. Qız alacaq narahat olma. Get bir nar gəl, qəşşək. Qız da razıdır, ana da razıdır. Ata yox. Bir dönə ata deyir, qızımı vermirəm heç kimə. Atasını tanıyırsınız mı? Salam, kəlamı. Deyirəm, sinif yoldaşım olur. Təmiz diləkli barı, yaraşıqlı göçayım. Çay çək. Ay Allah, bizim burnumuzdan gətirmə bu çayı. Salam eləyəkən. Nə tərsiz? Gəlmişik. Yaxşı elik gəlmişik, xoş gəlmişik. Qızınıza elçi. Az hələ o sözmə yalandan. Nə deyirsiniz, Aqsaqqan? Mən öz əməlimə heç özümü deymişəm. Ana kimi bir uşağımızın xoşbəxt olmanı istəyərik. Amma ki, böyük nə desə olmaq. Təbii, evin Aqsaqqalı. Eza xanım deyir, qızı versələr, Sumqayıtda ev alacaq. Deyir, gəlin ocağa çəkərik, oğul qaynəti yox şeydir. Nəyə görə vermək istəmirsiniz? Onu deyin, səbəbini. Soruşun, deyirəm, ana, nə oldu? Bəlkə şəhət xəbəbi ki, mən səni anladıram. Bu deyən sözlərdən sonra təzədən qızı qaçırma fikrim var yoxsa? Qanasın, qanasın, bırakın yaram qanasın. Qadərimsə böylə sevmək, bırakın anas. Qız bir tərəfdə ağlayır, ana bir tərəfdə ağlayır, hamı ağlayır, oğlan da orada əlində telefon əsirdir, görəm. Oğlanın 23 yaşı var idi. Amma əslində mən fikir verdim, yaxşı uşaq oxşayır. Təmiz, saf uşaq idi. Saf uşaq idi. Qusar məsələsi başımıza oyun gətdi. Nənə əlini beləcə, qapını bu cür araladı, əlini belə-belə illədi. Necə gəlmişsiniz, elə də gedin. Ay, sənə. Bilmirəm, nəyə məsələ idi, amma mən fikirləşdim ki, nəvə həkim idi. Mən bildim onları, bildim. Xəstəxanada işləyir, yəni belə bir məsələ var idi. Oğlan da yetim ata yox, ana yox. Bu məsələdən sonra... Kim deyə yetimə qız verən? Bu məsələdən sonra... Mən deyən söhbət. Bu məsələdən sonra nadir, bir nəfər bizə zəng çaldı studiyamıza. Leyla xanımla danışıb ki, nəvəmi həmin oğlana ərə verəcəm. Üç otaqlıda ev var, oğlanı da işə düzəltdirəcəm, yoldaşımın yanında işləsin. Eşq olsun. Çəkəcəyik onu da. Eşq olsun, eşq olsun. İnşallah. Bu həftə yox, üzmüzə gələn həftə inşallah Samirin elçiliyini reallaşdıracaq. Allah səndən razı olsun, Ayzar. Ballarının qabağına çıxsın xeyr işlər, əməllərin gördüyün işlər. Valla, mən də sevindim ki, üç otaqlı ev də verir, nəvəsini də verir. Deyir, yetim olanda nə olar? Hə də yetimi al qanadımı altına, çıxartdı onu ağ günə. Nə var ki, dövlətini almağa, nə var ki, məsəl üçün? Yetim uzalda səndə, niyə almışsın? Mən özüm almışam da, mən də elə alanda yetim yerdə gitəsim. Oğluma üstəsin, bəs alım da. Mən nə deyirəm ki? İstəsin. Amma ağıllı qız. Ağıllı qız. Qoy sabah sayta... Demişəm, mən min dəfə demişəm, kasıb, dövləti fərqi yoxdur. Ağıllı, kəmallı qız. Nadir, qoy sayta bir dən yazmağa bir məqalə verim də. Nadir, filan kəsin... Filan kəsin, qurban olum sənə mən. Sonra mən Azərbaycandan köçüm gələk. Oğlum da məni danlayacaq. Ay qardaş, qız ağacı, qoz ağacı. Sən məni oğluma üzbəz qoyursan. Qız ağacı, qoz ağacı. Yox, indi qoz ağacını qoya başqa yerdə olsun, amma bizim evimizdə qoz ağacı eləmə günə qurban olum sənə. Amma deyə bilərsən sənət adamıdır, amma adın çəkib qurban olub sənə. Baş ərfət, baş ərfin deyək. Hə, yaxşıdır. Baş ərfi sən deyək. Hələ mənim də baş ərfim. Nadir, o da ona da bunundur. İndi fikirləşdik, xanımdır. Nə? Bəs, nərmin, nərmin var. Özünüz fikirləşin. Sonda düzgün cavab verənə qəşin hədiyə verəcəm. Gəlir gözəl bəstəkarımız və dostumuz. Gələnlər ilə hamı deyir ki, onun mahnısı, onun ay qardaşı, ay xanım, gələn müqənlərə deyirəm, ilə başqa bəstəkarlar yoxdur. Amma doğrudan da kişinin oğlu gözəl yazır, gözəl bəstələyir və xoş gəlib səfa gətirib. Ruslan Səfəroğlu gəlir. Sənindir. Bu mahnı da onundur. Bu mahnı. Ha, xoş gəlmişsin Ruslan qardaş. Çox sağ olun. Keyfiniz, əhvalınız necədir? Nə var, nə yox? Çox sağ olun, hər şey yaxşıdır, hər şey gözəldir. Xoş gördük sizi. Azərbaycanda elə bir müğənni qaldı mı? Deyəsiniz ki, verim, o da oxusun mənim mahnıma. İnşallah bir nəfər qalıb. Kim? Böyük arzumdur ki, inşallah Zeynəb xanlar olur. Aaa. Allah qoysa bu yaxınlarda iş verir. Dünya şöhrətli müğənnimiz. Bir Zeynəb xanım qalıb.
Heç belə müraciət etmişsinizmi, yaxud da? Yəni, müraciət olunub. Zeynəb xanım, bax, efirdən bizim efirə baxırsınız. Siz hər salamlayırıq, dəfə, salamlayırıq. Efir vasitəsilə salamlayırıq sizə. Salamlarımızı çatdırırıq. Hər dəfə də öz xoş sözlərinizi söylürsünüz efirə baxdıqdan sonra. Və Ruslan qardaşımız istəyir sizə bir mahnı hədiyə edə və gözəl bir mahnını siz də oxuyasınız. Zeynəb xanım deyir ki, ömrümün sonuna qədər oxuyacağam. Maşallah. Yenə də oxuyacaq və yenə də qastrola hazırlaşır. Allah ömür versin. Yenə də yəni konsertə hazırlaşır. Gözəl az qalıb sənətkarlarımız yaşasın. Əlindən öpürəm. Bilirəm o mənim xətrim dünyalar qədər çox istəyir. Efir vasitəsilə sevgimizi bildiririk. İndi bir nəfər dəvət edəcəm, Nadir. Sən orada olmusan, orada müsüflər heyətində elə xanımın mahnısını oxuyublar, Zeynəb xanımın mahnısını. Qızla qırğına çıxmışsan. Yox, çıxmamışam, yox, demişəm ki... Yadındadır. Yadımdadır, elə bir şey olubsa. Aha. Çünki o xanım gəlmişdi, deyəsən, Özbəkistanı təmsil eləyirdi. Bir... Qoy özü gəlsin. Qoy özü gəlsin. Qoy özü gəlsin. Xoş gəlib, səfa gətirib. Gözəl bir xanım nəğmələri ilə... Qoy bir deyim də, qoy bir deyim, cəmat eşitsin. Gözəl nəğmələri ilə bu... Gəl, gəl, gəl. Konfet gətirmişsən əllərində. Bəs nədir? Adı da qəribədir. Naili İmran. Ha, konfetləri şirindir. Qazaxstanın özəl şirinyatlarından biridir. Hadi birini sənə verirəm. Ruslan, bir də sənə qardaş. Yəqin ki, bəyənərsiniz. Dadı da çox gözəldir. Həkim deyib, konfet yemə təzgin qalxar. Kefin necədir? Şükür, yaxşıdır. Yaxşı olarsınız. Nail? Naili İmran. Naili İmran. Azərbaycanlısınız. Yox, Nailəyə, əsl. Siz Gürcüstanlı, haranı təmsil edirdiniz? Qazaxstanı. Niyə Azərbaycan? Ona görə orada yaxşı fikir bildirməyib Nadir. Yox, mən deyəcəm deyək. Gəlin, əyləşin, xoş gəlmişsiniz. Başım tamam. Bunu sonra da. Onlar mən bu konfeti biraz tamaşaçılarla paylaşar. Daha mı yenə? Qoy yesin hamı. Mən axşam paylaşmaq istəyirəm. Yeni gəlmişəm, bilmədim. Tərpələsiyinə gətirəm. İnşallah gələn səfər. Gəl otur, əyləşmə. Əyləş. Özəl olaraq şirniyyatımızdır bu. Allah. Bilirəm ki, məni çox istəyirsən sən. Mənə qalan siz olacaqsınız. İndi bilirsən elə. Paylayın uşaqlara. Əyləşin, niyə ayaq üstə qalmışsınız? Dəvət eləmədim ki. Gəlin, səhərdən deyirəm, ayaq üstə qalmayın. Allah qəni-qəni rəhmət etsin Qədir müəllimə, Qədir Rüstəmov. Onun belə deyək yadigarı, onun səsi ilə təbii ki, efirlərdə gözəl nəğmələri təqdim edir. Mustafa gəlir və bugün sona bülbülləri oxuyacaq. Xoş gəlmişsən, xoş gəlmişsən. Nadir imkan verməz. Mustafa qardaş, xoş gəlmişsiniz. Çox sağ olun. Kefiniz necədir, nə var, nə yox? Şükür Allaha, yaxşı olasınız. Sona bülbüllər. İnşallah. Bir az sonra. Gəl, görün, mikrofonu götür. Ay, Gürcüstan gözəli, keç sonra səhnəyə. Tamaşaçılar, hə, hə, hamısı oradadır. Bir gözəl ifa, nə olacaq nəğməniz? Gizləyə, gizləyə. Yəni, sevgimi qəlbində gizləyə, gizləyə. Bak, gizləyə, gizləyə. Elan etmirik. Oxusun, Nail, Naili, Naili. Naili İmran. Naili.
Bəli, gəl otur, gəl əyləş. Bir qadan alın, gəl. Ulduz xanımın qızına oxşuyur səsin. Ham elə deyir. Ham elə deyir. Çox adam Azəri qızı Günəli səsinə də oxşadır. Yox, yox, ona oxşamır. İndi də Sədaqət. Sədaqət tanıyırsınız? Yox. Ulduz necə? Aşıq Ulduzun qızına. Yox, onu fiziki olaraq görmüşəm, amma tanışdığımız yerə. Deyiblər ona oxşuyur səsiz? Bir iki adam deyib. Deyirəm. Ya mən özüm oxşuyuram. Zaur, indi cəmal yəqin nigaran qalıb görsən mən bu xanımla nə işi? Əslində biz Trabzonda idik, türk dilli xalqların birliyi, bir konsert. Türk dünyası. Mən də Azərbaycan Nə xoşuma gəlmədi. Mən Azərbaycandan getmişdim. Bu xanım çıxdı oxudu. Gəl bacım, gəl qardaşım. Biz ki, bu Rauf Məmmədovun musiqisidir. Zeynəb xanımın oxuduğu mahnıdır. Bu xanımsa onları demədi. Bu dedi ki, mən bilmirəm bu Azərbaycan əslində. Yox, yəni ki... Qırğın başlayacaq. Yox, yəni deyəm. Mətn material var. Mən dedim ki, siz müəllifləri bilərsiniz. Xayiş edirəm, bunu Məmmədov bilirdiniz. Sağ olun, valla. Rauf Məmmədovun bəstəsinin olan mahnı olduğunu bilirdim. Amma fakt bunu mən Qazaq dilli olaraq oxudum. Onlar da ki, biz Qazaxıstanda yaşayırıq. Yəni mənim səhifim varsa da, yəqin ki mənə bağışlanar. Mən də dedim ki, biləsiz də bundan sonra. Yox, bilirdim, sağ olun. Dediniz, Nadir nə dedi yaxşı orada, nə dedi? Dedi ki, elə belələr. Aa, bu Rauf Məmmədov bəstələdiyi mahnı deyil mi? Yox, təzə elə istədim söz deyəm. Nadir sağ olsun. Yox, yox, Allah ki bilmirdiniz, ata qəbri bilmirdin. Bilsəydin deməzdin, bilmirdin. Bu da bir dəqiqə, bu bağışlanmalıdır. Nə üçün ki, xanım Qazaxıstanda yaşayır? Ola bilər, ola bilər. Nə mesajı, nə bilim ki, bu Qazaxıstanda hansı mahnılar var? Atanız da oxuyur sizin, ha? Bəli. Orada? Qazaxıstandadır. Siz neçə ildir oradasınız? 25 ildir. Nə danışırsınız? Amma 26 ildir. Eşitdim ki, gəlmək istəyirsiniz Bakıya? Gəlmişəm, gedirəm də arada qonaqlıq. Bu əcdahaların içində nətəri baş çıxardacaqsınız? İnşallah gəlib çıxsa demək ürəklidir. Buradayam. İstəyir. İnşallah ilə sonra yəqin ki, fikrimdə var burada qalmaq. Bir komandakı ilə gəlmişsiniz, o kimdir? Ananızdır o, o birisi qardaşınızdır. Atam gələ bilmədiyi üçün sizə çoxlu salamlarını göndərdi. Əleyküm salam, onlar kimdir? 5-6 nəfərlə gəlmişdir. Biri... Ailəvi ən yoxum, yaxın mənə qardaş olan bir insan Pərviz və anam. Eşitdim ki, hər yer ananızla gedirsiniz. İndi hal-hazırda anamla gedəcəm. İkinci maka. Manana. Manana. Onlar da elədir, yəni gedirlər bərabər. Arzu Əliyeva da maması ilə gedir. Bilirsiniz, indi biraz da ailədə papam olmayanda mama gəlir. Mama olmayanda papam gəlir. Ən çox papamın yanındayım. Papa mamalıq üçün deyil efir və yaxud da müğənnili sənətə. Нет, нет, это неправда. Папа мамамы да çox sevir. Amma yazıq papa da... hər dəfə çəkilişə getməyəcək, mama hər çəkilişə getməyəcək. Mustafa, kefin necədir? Çox sağ ol. Mikrofonu götür Mustafa. Çox. Səni bilsəm mən xətrini niyə çox istəyirəm? Birinci muğam müsabiqəsində neçənci yerə çıxdın? Laureat oldun orada. Tamaşaçı rəğbəti mükafatçısı. Ən çox tamaşaçı alqışı alan Mustafa oldu. Bir də Allah qəni rəhmət etsin Nadir Qədir. Qədiri müəllimi mən çox istəyirdim. Allah rəhmət eləsin. Qədir müəllimin səsi var onda, ürəyi var onda. Ona görə yaşadır da o kişinin Qədir Üstəmovun səsi elə bir ki, bu kişidədir. Nə qədər vaxtımız qalır, dostlar? Aha. Ruslan qardaş, bugün mükəmməl bir ifa təqdim olunacaq. Ana mahnısı və sözləri Sona xanımın. Bəli, ekskluziv olaraq. Ekskluzivdir, yəni təndirdən təzə çıxıb. İnşallah musiqisi Ruslan qardaşımıza oxuyanda Nadir Qafarzadə. Bunu Sona xanım elə belə yazmayıb ki, belə də deyək ki, bunu yaşayıb, bu həyatı yaşayıb. Yəni onun anası dəfn olunanda, dünyası dəyişəndə o ana dəfnindən çatmayıb. Yəni o həyatda mən yaşamışam. Elə bir ki, təsadüf mü, bilməm nədir bu. İkimizin də həyatı, elə bir ki, bu mahnı gəldi mənə qismət oldu da. Yəni, şairə də anasının dəfnində çatmayıb, mən də ifaçı da çatmamışam, yəni. Allah valideynə rəhmət eləsin. Amma çox gözəl əsər alınır. Bir az sonra inşallah onu təqdim edəcəksiniz. İlk dəfə, yəni, heç bəsəkar belə deyir ki, heç deyir... Yox, heç nadir, mən özüm də yoxdur. Mən özüm də yaxşı qulaq asmayacaq. Sonra xanım da qulaq asa bilməyib heç. Heç kim yox, inşallah bir az sonra təqdim olacaq. Amma Mustafa, vaxtımız azdır, səni müşayiət edən dostlar buyursun. Haradadılar? Gəl görün Mustafa. Vaxt azalır, get-gedə. Sona bülbülləri oxuyacaqsan, 7 dəqiqə vaxt verəcəm, qardaş. Tarkaman gələcək. Haradadır Tarkamanı, Mustafanın? Canlı-canlı Xəzərə baxırsınız, 5-də 5-ə baxırsınız. Bu vaxt elə bir vaxtdır ki, hamı evdədir. Qonaq gedən də ola bilsin, olsun. Və yaxud da işdən bir bazı gec gələn, tələsik evi girib, birisi gələn çay istəyən xanımından və aç Xəzər televiziyasını bir baxaq görək 5-də 5-də nə var deyənlər də var və xahiş edərdik, ansambl, biraz dostlar tez gəlin və
müşayiət edən Mustafanı tarda kamanda tar burdadır, kamanda gəldi qardaş. Gəlin, canlı efir başlayın. Gözəl bir ifa təqdim edin. Alqışlayaq Mustafa Mustafayevi. Saçılsın, ömür yarı yarı.
Yaşı tek
çöktü. Bir ana köçüne çatmamış anne. Bir ana köçüne çatmamış anne. İçim paramparça dert zemsidir. Bir ana köçüne, bir ana köçüne çatmamışım ben. Çatmamışım ben. Çatmamışım. Qadir Sonuq xanımın yani sözlərinə tək bir ifa yoxsa olub sizdə bir neçə? Yox, əslində istəmişəm. Amma deyirlər də vaxt zaman var. Yəqin ki, elə bu mahnıya qismət imiş. Ürəyimcədir. Orada İsmail qardaşımız ifa eləyibdi. Rayali. Aranjmanda İsmail qardaşımızın da Əlizadə gözəl skripka ustası. Səslənmə də xoşuma gəldi. Dolu bir səslənmə var. Axırda da bir əslində bir orada bir balaca sətir şeir parçası var ki, o ümumiyyətlə yandırır. Onu biz əslində alınmadı nəsə bilmirəm. Yəni ki, əbi ilk yəqin ki, mahnının bu da uğuru imiş. Gözə gəldi nəsə mahnımız. Əbi yox. Bunu efirlərdə bütöv yaxşı versən işləyəcəklər inşallah. Ruslan qardaş, bəstələrinizi ümumiyyətlə aparıcılar xahiş edir bəzən müğənnilərdən ki, söz musiqisi kimindir? Müğənnilər özləri bilmirəm vaxta görə, nəyə görə demirlər söz filan kəsin, musiqi filan kəsin. Buna az-az rast gəlmək olur efirlərdə. Siz ümumiyyətlə bir bəstəkar kimi buna da öz narazılığınızı bildirirsinizmi? Əslində, Zahar bəy, siz yaxşı bir yerdən sual verdiniz. Yəni, bugün bəstəkarların, şairlərin, şairələrin ən yəni, pik nöqtəsidir bu söz. Çünki bəzi müğənnilər çıxmaq şərti ilə bir neçə müğənnilər ki, var, sağ olsunlar, həmişə sayırlar, deyirlər, həmişə. Yəni, biri Nadir bəy, haçan efirdə olur, deyir. Amma bizim bir çox müğənnilərimiz ki, var, heç vaxt ad çəkmirlər. Əslində, bəlkə də onların özü ada layiq deyirlər ki, bizim adımızı çəkmirlər. Çünki onlar evində yatanda bəstəkar mahnı yazır, şair şeir yazır, yəni saymırlar. Əlbəttə ki, mən şəxsən efir vasitəsini deyirəm bir çox müğənnilərin çoxuna, kim ki mənim adımı çəkməsə, mən haqqımı o insanlara halal etmirəm bugündən. Çünki o günün bir neçə müğənnini olub efirdə oxuyurlar, üç mahnımı oxuyur efirdə, bir dəfə mənim adımı çəkmir. Nəyə görə çəkmirsən? Səbəb nədir? Axı, sürdüyüm maşın... İfa istəyəndə demirsinizmi? Zahar bəy, onlar studiya gələndə bir bazı yüz üstünə coşma gəldi mənə. Çünki yanıqlı yerimdir mənim bu. Yaxşı, bəs sürdüyüz maşınlar, yaşadığınız evlər bu mahnılara görədir. Bunlara demək lazımdır. Toylar o mahnılara görədir. Əlbəttə ki, Nadir bəy hər gün efirdə olur, hər gün haçan çıxır, həmişə adımızı qeyd edir. Mətanə İskəndərli deyir, Nazım, çox müğənnilər deyir. O gözəl xanımdır, bu yaxınlara yaşadım, Türkiyədə Bülənd oxuyub onu. Bülənd Sərtaş albom çıxıb Türkiyədə. Amma orada sizin adınızı yoxdur. Yəni, orada mənim bütün mahlamı müəllif hüquqları var. Yəni, mən hamısının mənim sənətim var. Amma çox müğənnilər çıxır, efirdə oxuyur, populyar olur, amma mahnına heç vaxt demirlər, bəstəkarı kimdir, şairi kimdir. Bunu demək lazımdır. Valla, mən yenə deyirəm, mən haqqımı halal etməyəcəm onlara. Kim bundan sonra? Nəinki mənim? Bütün bəstəkarın, şairin, şairən qeyd eləmək lazımdır. Çünki onların haqqıdır, əziyyət çəkilib. İnstagram səhifəsindən yazırlar, Zaur Kamal bir şəriflərlə əvvəlcə bizi axtarın, tapın və yaxud da 5-də 5 official. Yəni, bu iki Instagram səhifəsinin ikisini işlədirik. Yazırlar, salam Zaur, Nadir müəllimin ifası mənim çox xoşuma gəldi. Allah bütün analara rəhmət etsin, sağ qalanlara Allah ömür versin, gözəl bir ifa idi. Zaur, Nadirə deyin, onu çox istəyirəm. Sizi də Allah qorusun, çox sağ olun. Qubadan salamlar, bu xanım təzə müğənnidir. Hə, xeyr. Azərbaycan üçün təzəsiz, elə deyək, təzədir. Sonra, salam Ruslan qardaşımızın mahnıları gözəldir. Nadir Qafarzadədən bir dənədir. Mustafadan gözəl bir yenə də canlı ifa. Mustafa başqadır da. Nadir, yazıblar artıq, deyirlər, filan kəsin qızını alır oğluna. Gözüm görmür ki. Gözün görər. Hə, nəsə yazıblar, Allah can sağlığı versin, hələ bilmək olmaz. Alınacaq, alınmayacaq. Zaur Bərdədən çoxlu salamlar. Niyə? Efir bitənəcən o qızı yerindən tərpətməyin. Niyə ki? Nə səbəbdən tərpətməyək yer qızı? Yəni, kukulkatda qoyub baxaq belə ona. Salam Zahar, o qız qrimli silsə ona baxardıq. Elə qrimsiz də qrimli də xanım qəşəngdir. Nadir bəyə İrandan salamlar çatırıq. Çox sağ olun, təşəkkür edirəm, var olasız. Salam Zahar, bugünkü qonaqlarınızı halal olsun. Nadir Qafarzadə başda olmaqla Mustafanı və xanımı salamlayırıq.
Sağ olsunlar, var olsun. Öpürəm sizi. Və sar və axır. Mustafa. Can bir, Mustafa. Bir ifa oxudun, hamı alqışladı və ondan sonra mənə elə gəlir ki, tamaşaçı alqışına görə siz həmin müsabiqədə bir mikrofonu götürün. Bir dənə söz deyim. Buyur. Mustafa'da o qədər mən Mustafa'nı ikinci dəfədir görürəm. Bəlkə də əvvəllər yadımda qalmayıb, bir dəfə də sənin verilişində görmüşdüm. O qədər bu insanda nurlu var, tərbiyə var, mədəni, yüksək mədəniyyət var. Tanış deyiləm, amma onu hiss eləyirəm. Maşallah, oxuması da, ədəb ərkanı da yerindədir. Var olsun sizin valideynləriniz. Təşəkkür edirəm ki, sənin kimi oğul böyüdüblər. Səhnəyə də yaraşırsan, hər şey yerindədir. Bir dənə çox kilo alma. Amma hər şey yerindədir. Öpürəm səni. Uğurlar sənə. Hansı müsabiqədə hansı mahnını oxudunuz siz orada? Elə gürültü tamaşaçı alqışına səbəb oldu sənin o ifan. Sən yəqin sarı bülbül deyirsən. Sarı bülbülləri. Sən də oxumuşdun onu. Bugün onu oxuyarsan Mustafa. Sizin mevkədə oxumuşuq onu. Sən çəkin mi efirdən? Canlı efirdir. Allah qəni qəni rəhmət etsin. Qədir müəllim deyir də, birdən asqırmağımı tutdu, birdən öksürməyimi tutdu. Dedim, canlı efir deyib yoxdur Qədir müəllim. Tək sənə sizin, olar, sənə olar. Tək sizin avazınızda biz onu eşidək. Necə? Allah rəhmət etsin. Qədir Allah rəhmət etsin. Mənim ustadıma. Nadirə suallarımız var. Başlayaq bir-bir suallara cavab verək. Nadir, oğlun xaricdə təhsil alır. Arada alıb qutarıb da. Alıb biri gəlir, bir də davam edir. Arada onun üçün nəsə, Bakıdan nəsə göndərirdiniz ərzaqdan, yeməkdən, içməkdən? Anası göndərirdi, təbii ki. Xərab olmurdu qardaş? Yox, indi bilirsiniz də bir ekspres var da, bir tez çatdırma, bir həftə ərzində çatdırma var. O da ki, məsəl üçün, şəkər burada paxlavada, onları göndərmək olur. Amma onlar xarab yemək olmur. Şeyləri... Şorboğal tez xarab olur. Və yaxud da, nə bilim, anası bilir nə göndərmək. Dolma istəyir bəlkə birdən. Mürəbbə göndərirdi ona, amma plasmas qabda ki, sınıb eləməsin, eləməsin. Amma göndərirdiniz. Təbii ki, təbii. Nadir, əgər oğlun üçün elçi getsən, qızın atası desə ki, Nadir toylarda oxumasın, yəni qudan. Müğənliyin daşını atsın, mənim də imkanı var. Nadir də, yəni belə deyək, nə lazımdırsa mən köməkliyə edərdim. Oğlunuz üçün bunu edərdiniz, düzünü deyin. Yox, eləməzdim. Çünki mən oxumuşam, elə nə qədər ömrüm var, canımda mən, siz, o mümkün deyil, o elə, mümkün deyil o. Yəni atmazdınız, oğlunuza atmazdım. Görə. Amma oğlum istəsə getsə evlənsin, əgərsə oğul istəyir ki, atası... Necə o şərtlə razılaşacaq ki, məsəl üçün, məni atıb getsə, halal xoş, gitsin yaşasın mənə. Doğrudan, elə də razılaşacaq. Hətta məsəl üçün də, sən də elə deyirsən də. Yəni, istədiyi deyir, qız... mən istəyirəm onu. Hə, getsin alsın, halal xoş, xoşbəxt olsunlar. Yenə dəstək olaram ona. Olar. Aydındır. Nadir, bir nəfərli üçün konsert verdiniz. Hə, yox, həyat yoldaşım üçün. Onu evdə verə bilməzdiniz mi, onu... Onu evdə versəydim, maraqlı olmayacaqdı axı. Belə... Elə marağı da oldu ki, mən onu o boyda Yaşıl Teatrda verdim də konserti. Evdə hər gün konsert verirəm də onu sizlər. Doğrudan? Yəni də belə, konsert vermirəm. Yəni ki, yo, əsəbləşəndə əsəbləşirəm, o zamikənə deyirəm bir sözə, eləyəndə nəsə olur, sevəndə sevirəm, şirin sözlə deyirəm. O ailədir, 25 ildir biz birdəyik, 25 ildir bir yerdəyiksə, orada... Hər şey ola bilər, təbii ki. Nadir, toya müğənni kimi yox, qonaq kimi gedəndə nə qədər pul yazdırmışsan və kimin toyu olub? Yadındadırsa. Çox yazdırmışam. Ən, yəni çox. 1000 manat yazdırmışam. Kimin toyuna yazdırmışdınız? Yadımda deyiləm. Yadındadır. Doğru. 500 da olub, 700 da olub, 200 da olub. 1000 manat kimi yazdırmışsan, hansı müğənni toyuna? Niyə lazımdır, sən öldürmüsün, ə? Yox, maraqlıdır. Bizim makyajını silirlər, dur. Özü silər, siləməyə çəkəz makyajını silirlər. Zərafat edirəm. Doğrudan kimin toyuna 1000 manat pul salmışsan? Yadımda deyil də, yax, qrubu olmasın. Yax, 700-ü deyir. Yaxşı da sənə qurbu olmayacaq. Yox, burada nə var sən, sən qurbu olmasan. Cəmat deyəcək ki, sonra zaman pis yazırlar. Sonra niyə pis yazırlar, nə var sən bunda? Sən başqa şey fikirləşirsən, bəzi insanlar başqa Qardaşım, şey fikirləşir. Qardaşım, mən getmişəm 100 manat salmışam, 50 manat salmışam. Pulun göstərdi kaşlokumla, pulun dedi. Nadir, sən demirsən 1000 manat Amma demirsən, kimin toyuna? Kimin olsa, toyuydu? Cəmat 10.000 yazdırır, 100.000 yazdırır, adam var. Kim yazdırır, Nadir? Adam, var da imkanlar. Bəlkə yalandan dedin, qarşı tərəfdə adını çəksən, deyəcək ki, mən toyuna Lazım deyil. Burada de, 700 kimi yazmışsan yaxşı. Demədə qurban olun, bu əlcək mi? Bunlar niyə qorxur, mən başa düşürəm? Qorxmuram, cəmaat başqa cür şey fikirləşir, valla başqa cür. İndi hamı pul atır da, biri kimin gücü nəyə çatır, onu da atır. Qardaş, müğənni toyuna 1000 manat salmış, hansı müğənninin adıdır? Müğənni dördü, şey, fəhlə idi. Rusiyada əskərlikdə olarkən, Murmaskda, aha, sənə nə deyirdilər, nə Qafarzadə deyirdilər? Heç nə.
deməsən özüm deyəcəm. Qafarzadə deyirdim, mən Qafarovam əslində. Müğənnə olaraq Qafarzadəyəm. Mən də sənətdə Qafar, mənim öz əskərdə kim olur ki, nə bilsin ki. Nə deyirdilər adınıza? Qafarov, Nadir Qafarov. Familiya deyirlər, orada əskərlikdə Rusiyada belə idi. Bilmirəm, indi Azərbaycanda da yəqin belədir. Familiya deyirlər, ancaq adla demirlər. İstən deyim Efrə yoxsa? Bu, de, bilmirəm, mənim maraqlıdır. Onu kim deyir özünə fikirləşib ki, bilmirəm. Mənə əskərlik ümumiyyətlə Azərbaycanlı iki nəfər olub, ya olmayıb iki nəfər. Biri Neftçalardan idi, bir uşaq da gəlmiş deyəsən, İmişlidən bitdi, yəni belə bir şey olmuşdu. Retk Qafar deyirmişlər sənə. Nə bilim, bu yadımda deyil, onu kimdir, bir dəfə Kürdəmirdən vardı mənə oğlu, o məndən tez gəlmişdi ancaq. Yaxşı, nədir? O olub 89-91. Ən yaxşı bazarın kişi edər evə, yoxsa qadın edər? Hə, bir şey deyim. Qadın bazara gedəndə çox bazarlıq eləyir. Necə? Bu stəkan 5 manat deyirsən, bir az aşağı, bir az aşağı. Kişi onu özünə sıxışdırmır. Ay, sağ ol. Temol desən müğənnisən? Mən ümumiyyətlə soruşmuram nə üçün? Mən bilirəm, onsa soruşsam da mənə deyir ki, 5 manatsa deyir Nadir müəllim, sizə görə 6 manat. Heç bunu soruşmayım da. Nə üçün mən özümü? Nə üçün mən özümü 1 manata görə endirirəm? Deyirəm çək oradan. Hiç qiymətini də soruşmuram. Bu indi bugündən sonra hansı yerə gedəcəksən? Problem deyil, bilirsiniz. O Allahdan da məni aldatmır, özünü aldadır. Gör, mən bunun qiymətini bilmirəm ki. Mən ayda yaşamıram ki, Amerikada da yaşamıram. Biləm hər şeyin qiymətini. Mən biləm o məni aldadır. Əgərsə onun o 1 manata, 2 manata ehtiyacı varsa, halal olsun. Son sualım var. Kimin yasında səni gülmək tutub, amma sonra demirsən ki, ayıbdır, yas yeridir. Hə, olubdur öyle. Ümumiyyətlə bir çox yaslarda olur ki, bu son zamanlar ümumiyyətlə yas yerlərinə gedirsən, elə bil ki, yasda döyürsən. Gülürsən. Hamı söhbəti, məndən söhbət gəlmir, hamı söhbət eləyir, hamı öz kimdənsə danışır, molla orada oxuyur, mollanı vecinə alan yoxdur da, yəni hər kəs öz işindədir. Mən işimcə bir qadın məclislərində belədir, artıq dəb düşüb, makyajlaşıb gedirlər, qırqızılla gedirlər. Mən bilirəm ki, belə kişilərdə də görürsən ki, hər kəs danışır, biri orada danışır, biri burada danışır, ölü yatdan çıxıb, yazıq ölü. Redaktorun qulağıma deyir ki, nə, kimin toyuna 1000 manat pul salıb? Nə bilim kim idi yadımdan çıxıb, qurbanım sənə. Elə belə idi, söz idi. Hə, yaxşı, bir gəl, Ruslanın toyuna yaxşı, 1000 manat atıb. Elə eləmə, kimin qızını alacaqsan, onu deyim Efrə. Qurbanım demə, redaktorun sənə deyir... qurban olum demə, uşağım evdən çıxıb gedər, valla çıxıb gedər. Necə? Çıxıb gedər uşağım. Ha, uşaq qaçar evdən? Uşaq gedər evdən. Biraz başqa sənin bu dilin. Mən niyə sakit olursan? Sən söz dedim də sən nə olar ki? Qısaramız var, demirəm. Qısaradan sonra, reklamlardan sonra daha nələr olacaq? Elə birbaşa keçin, heç nəsiz keçin reklamlara. Qalb neyləsin,
gəl hesab ver. Sevdir mənə özünü, sonra da əzab ver. Mən sənə nə eləmişdim ki, sənə nə etmişdim ki, niyə susursan? Susma, cavab ver. Mən sənə nə eləmişdim ki, sənə nə etmişdim ki, niyə susursan? Susma, cavab ver. Mənim hisslərimlə oynamağa sənin haqqın mı var? Mənim hisslərimlə oynamağa sənin haqqın mı var? Sənin hissin mi var? Sənin ürəyin mi var? Sənin ağrın mı var? Gözəl ifadə, gəl görün bura. Söz musiqi kimindir? Aydın Saniyin. Aydın, çox sağ olsun. Əziyyət çəkdi, oxutdurdu, qəlb alır. Mən əsl bu mahnını tüm bizim xanımlarımıza həsr elədik. Çünki son zaman doğrudan da xanımlarımızın haqqınla oynayırlar. Damla sayağıdır bu ifa. Yox. Niyədir? Yox. O Nailə sayağıdır. Yox, yox. Yəni, bilirik Nailə xanım oxuyub bunu, amma yəni, Damladan nəsə bir... Elə bir ki, onun oxuduğu mahnı... Yox, Aydın Saniyin mahnı Damla da oxudu. Deyirəm də. O, hə, onun ifalarındandır. Ruslan qardaşımızdan mahnı istəyirik bir də. Aranjman da Rövşən Muhammədi, yəni, çox sağ olsun, hər ikisinə əziyyət çəkdilər. Deyirəm, Ruslan qardaşımızdan mahnı istəyə. Versələr... Nuruz deyək, atqaz etmərik. Etiraz etməzsiniz, imtina etməzsiniz. İnşallah gələcəkdə. Siz söhbət edin, mən keçim sponsor olaraq da məlumatam. Maşallah, sponsorlarımızda çoxdur. Metak şirkəti bizimlə neçə illərdir, bir yerdədir, bizim proqramımıza havadarlıq edir. Metak plastik boruları, Metak ümumiyyətlə xalqımızın rəğbətini qazanan plastik boruları alman standartları əsasında istehsal olunur. Şirkətin məhsulları nəinki Azərbaycanda, həmçinin Rusiya, Qazaxıstan kimi bir çox MDB ölkələrinin tikinti bazarında və dövrət əhəmiyyətli layihələrdə sınaqla uğurla çıxış etmişdir. Şirkət istehsal etdiyi bütün məhsulları əli zəmanət verir. Metak reklam deyil, sözün düzünü söylüyor. Yeraliksu-ya təşəkkürümüzü bildirək. Yeraliksu-yum bu cürə toz soranlarını indi ekranlarda görürsünüz. Səssiz işləyir və çox rahatdır. Hər bir xanımın altında bu cürə toz soranlar ola bilər və buna görə də Yeraliksu-ya üst tuta bilərsiniz. Yeraliksu artıq Azərbaycanda bir brendə çevrildi. Bu cürə təbii ki, toz soranları və ümumiyyətlə məşət texnikaları ilə. Təşəkkürlər. Sıradakı sponsorumuz Edel Mebelə. Bu yaxınlarda getdim Edel Mebelə. Baxaq da görüntüdə. Əhməd Rəcəbli küçəsi ilə Ziya Bünyadov prospektinin kəsişməsində yerləşən Edel Mebel mağazasına təşrif buyururam. Hər zövqə uyğun avantqard, modern, klassika. İstədiyiniz mebel Edel Mebeldə. Azərbaycanda ən böyük mebel mərkəzlərindən biri olan Edel Mebel sizin ixtiyarınızdadır. Mağazamızda istədiyiniz mebelləri kreditlə əldə edə bilərsiniz. Burada olan mebellər zövq oxşuyur və hər büdcəyə uyğundur. Edel Mebelin əlaqə nömrələri 012-310-05-95-050-505-23-23-dür. Gözəl bir mərkəzdir, gözəl bir mağazadır Edel Mebel. Təşəkkürümüzü Kristina Xəz qaleriyasına bildirək. 2018-ci ilin ən son modeli artıq Kristina'da və bu cürə xəzlərini hər dəfə efirə gətiririk və xanımlar da təbii ki, sevə-sevə bu cürə xəzlərlərdən istəyir və həyat yoldaşınıza söyləyin, həftə sonu gedin, çünki məkan böyükdür, çeşidlər çoxdur. Birbaşa Yunan, İtaliya, Skandinaviyadan gələn xəz çeşidləri ilə əziz xanımlar tanış ola biləcəksiniz. Avropanın ən keyfiyyətli xəzlər brendlərini bir araya gətirən unikal məkandır Kristina. Kristina incə zövqlərin ünvanıdır. Berlinə təşəkkürümüz. Birbaşa Berlindən gələn
bu cürə, indi ekranda gördüyünüz saça, üzə, qulluq üçün nə istədiyiniz hər bir şey elə burada. Hörmətli tamaşaçılar, yeni bir məkan Berlin mağazanın adı belədir və Bakıda yerləşir, yeni bir mağazada açdı məhz sizlər üçün. Siz də mənim kimi Almaniyaya getməyin, Berlinə gəlin. Burada baxım üçün, təmizlik üçün hər şey var. Bildiyiniz kimi Berlin Magic Powder şirkəti bir ilə yaxındır ki, Azərbaycanda öz fəaliyyətini göstərir. Almaniyanın dünyaca məşhur olan Dali zavodunun rəsmi distributoruyuq. Mallarımız birbaşa Almaniyadan gətirilir. Müştərilərimizi sevindirmək üçün tezliklə şəhərimizin bir neçə yerlərində də mağazalarımız fəaliyyət göstərəcəkdir. Qaracada payız kampaniyası başladı. Çox hörmətli xanımlar, buyura bilərsiniz. Qaracaya Çexi istehsalı olan 6 nəfərlik 18 hissədən ibarət yemək dəsti, ayda cəmi 9 manat 90 qəpik, 6 nəfərlik 25 hissədən ibarət çay dəsti, ayda cəmi 19 manat 90 qəpik, bütün Bagema xrustallarına 30%-ə qədər endirimlər sizə təqdim olunacaq. Karella boyaları, keyfiyyətli boya Karella. Evimi təmir etdim və boya Karelladandır. 15 ildir ki, evin içində yaşayıram. Heç bir töküntü, heç bir problem yoxdur. Çünki boya Karelladandır. Siz də evinizin təmirində Karella boyalarından istifadə edin. Fasad üçün, daxil məkan üçün müxtəlif çeşidli rəngli emulsiyalar, sintetik boyalar, laklar, yapışdıranlar, pas əleyhinə boyalar, bir çox kimi bu kimi materiallar Karella boyalarından. Patron tumları, 4D patron tumları artıq satışda. Hər dəfə alıcılarını sevindirir öz fərqliyi ilə. İridir, dənələri, ləzzətli qovrulmuş tumlardır. Patron hər zaman sizlərlə, hər zaman yeniklərə imza atan patron tumları yenə də alıcıları sevindirir və təəccüblənir. Azərbaycanda ilk dəfə 4D patron tumları satışda. Təşəkkürümüzü Farfur Qaleriyaya bildirək. Mağazaya girəndə çılçıraqlar adamı hayıl-mayıl edir və bu cürə çılçıraqlar sizin evinizdə də ola bilər. Eviniz farfırın çılçıraqları ilə işıqlansın və əziz qızlar cehiziniz olsun farfırın hansısa bir qaşıqları ilə. Təbii ki, bu cürə dekorativ əşyaları, çılçıraqlar və yemək və çay dəstləri. Evinizin təmirdən yeni çıxıbsa ya da interiyerdə müəyyən dəyişkənlik olunubsa siz mütləq farfıra baş çəkin. Farfır, Çexiya, Böyük Britaniya, Portuqaliya, Avstriya, İtaliya, İspaniya, Çexiya, Almaniya məhsulları ilə təbii ki, bu cürə elə çılçıraqlarla zəngindir. Xüsusi sponsorumuz Zinkamega balıq yağıdır. Uşaqlar, içir Zinkamega balıq yağından. Əgər uşağınızda immunitet zəifliyi varsa, tez-tez tərləyirsə, öksürürsə, asqırırsa, balıq yağı Zinkamega alın. Yaşlı insanlar, hətta hamilə qadınlar da Zinkamega balıq yağından İçə bilər. Zinkamega balıq yağı 5 milli qaşıq formasında qablaşdırılır və bir dəfəlik istifadə üçün çox rahatdır. Bütün apteklərdə satışda. İzabelə təşəkkürümü bildirim. Ayaqqabı dünyası və bəylər xanımlar üçün Nadir də getdi oradan ayaqqabı aldı. Gözəl ayaqqabılar İzabeldə 4 dənəsini alıb. Mən də alıram bir-bir, inşallah geyinirəm burada efirdə. Dəri ayaqqabılardır. Türkiyə istehsalı dəziz xanımlar qış kolleksiyası gəldi. Payız kolleksiyası çoxdan gəlmişdi və indirimlər var. İzabelə Üstün. Bu da burada. Neftçilər metrosu dairəsi yaxınlığında yerləşir. Geymək isə, görə isə Rüfətə təşəkkürümü bildiririm. Amma Elatus komandasının rəhbəri Emin qardaşdır. Hörmətli tamaşaçılar, hal-hazırda mən Azərbaycanda ən çox bəyəndiyim Elatus mod evindəyəm. Həmişə söylürsünüz ki, Zaur, sənə kostüm gözəl yaraşır. Amma mən söyləyərdim ki, bu gözəlliyi məhz mənim üçün yaradan Elatusdur. Hər dəfə deyirəm ki, nadir sürətli sürmə. Ümumiyyətlə, sürətin az olsun. Yenə də sürətlə sürürsən, qardaş. Qafarov Nadir Əzizoğlu 2 imamxası var. 28.09.2017-ci ildə gecə saat 1-də 1-ə 1 dəqiqə, özü deyib, 1-ə 1 dəqiqə qalmış Füzuli dairəsi Vidadi küçəsi istiqamətində qırmızıdan keçib. Maşallah sənə, hara gedirdin gecə? Füzuli haradır ki? Bilmirdin hara gedirmişsən? Drama. Füzuli dairəsi. Dram teatrın qabağı deyirlər.
Bəs mənim orada nə işim? Nə bilim, bir özündən sonra. Bəlkə maşını kimsə gecələr sürür? Bir gün mən harada Füzuli. Digər isə sürət həddini aşdığı üçün yazılıb. 7 balı var. 1907-17-ci ildə yol polisi 3 bal 60 manat yazıb. Mən ölüm, sən ölüm demədin. Demədən Nadir Qafarzadədir, belə elə. 3 bal? 3 bal yazılıb. Haçı olub bu? 60 manat. 1907. 1907 hacandı ki? Yanvar, fevral, mart, aprel, may, iyun, iyul. İyul, mən onu ödəmişəm axı əslində. Hə də var burada, ödənilməyib hələ. Necə ödənilməyib? Ödənilib əslində o. Balına görə qalıb. 18-11-2016-cı ildə yol polisi 4 bal yazıb, 16-cı ildə də. Sən bunu Füzuli dairəsində keçək, bir də haradaydın? Aydın. Yo, adətən mən həyat yoldaşımla axşamlar çıxırdı. Gəzirsən, təbii ki. Yahyayev Ruslan Səfəroğlu. Yahyayev Ruslan Səfəroğlu. Məmmədov Rövşən ağa, Həsən oğluna etibarnamə verilib. 4 MMX-ın var qardaş. 10 manatlıqdır. Sonuncu dəfə 09-10-2017-ci ildə aeroport zıq yolunda radara düşmüşsən. Balın yoxdur. Yeganə Mustafa qardaşımdır. Qalx görüm. Heç nəyi yoxdur. Özün kimi tərtəmizdir. Sonda gözəl bir ifa gəlir, Nadir Qafarzadə oxuyur. Mən yenə də... Az qalır vaxtım. Ruslan qardaş, çox sağ ol. Ruslanın musiqi sözüdür. Yenə Ruslanın o məzəli. Səni alan olmasın, evdə qalasan, özüm alaraq. Xanım, sizə də uğurlar razı edirəm. İnşallah bu şov aləmə düşəcəksiniz, amma başınız çox ağlayacaq. Görüşmək ümidi ilə sabaha qədər. Delonda salamat qalın. Səni evdə qalasan, özüm alaram səni, mənim olarsan. Belə kimsə almasın səni evdə qalasan, aparram səni anama gəlin olarsan. Səni evdə qalasan, özüm alaram səni, mənim olarsan. Belə kimsə almasın səni evdə qalasan, aparram səni anama gəlin olarsan. Səni evdə qalasan, özüm alaram səni, mənim olarsan. Belə kimsə almasın səni evdə qalasan, aparram səni anama gəlin olarsan. Anama gəlin olarsan.